Təşkilatı dəstək Kupe Taksi. Əuzu billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. Müzzəmmil surəsinin 4-cü ayəsində Allah təala buyurur. Bismillahirrahmanirrahim. Varattilil Qur'anə tərtilə. Qur'an-ı Kərimi aram aram, aydın və tərtiblə oxu. Qur'an-ı Kərim oxunuşunun sürətinə görə 3 cürdür. Təhqiq, tədvir və təhdir. Çox aramla oxunuşuna təhqiq deyilir. Məsələn, Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Biraz sürətli oxunduqda bu oxunuş tərzi tədvir adlanır. Əuzu billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Çox sürətli oxunuşa isə təhdir deyilir. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Errahmanirrahim. Maliki yevmiddin. Bu oxunuşların hər birisi əsasən 7 muğam üzərində oxunur. Əvvəlcə adların deyək, bəyat muğamı, rast muğamı, çahargah muğamı, səba muğamı, nəhavənd muğamı, secah və hicaz muğamları. Hər bir muğamın 3 şöbəsi var. Qərar, yəni aşağı səslə oxumaq, cavab, orta səslə oxumaq və cavab-ül-cavab, yəni yüksək səslə, zillə oxumaq. Biz inşallah hər birisi üçün misal olaraq bir ayə tilavət eləyəcəyik. Əvvəlcə bəyatın qərarını oxuyuruq. Əuzu billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. İnnellezina amanu ve amilussalihati kanat lahum cennatul firdausi nuzula خالدين فيها لا يبغون عنها حولا. Bəyatın inşallah cavab hissəsini oxuyuruq. قُلْ لَوْ كَانَ الْبَحْرُ مِدَادًا لِكَلِمَاتِ رَبِّي لَنَفِدَ الْبَحْرُ قَبْلَ أَنْ تَنْفَدَ كَلِمَاتُ رَبِّي لَنَفِدَ الْبَحْرُ قَبْلَ أَنْ تَنْفَدَ كَلِمَاتُ رَبِّي وَلَوْ جِئْنَا بِمِثْلِهِ مَدَدًا. İnşallah bu ayədə də bəyatın cavab-ül-cavab hissəsini oxuyacaq. قُلْ إِنَّمَا أَنَا بَشَرٌ مِثْلُكُمْ يُوحَى إِلَيَّ أَنَّمَا إِلَهُكُمْ إِلَهُ وَاحِدٌ.
فَمَنْ كَانَ يَرْجُو لِقَاءَ رَبِّهِ فَلْيَعْمَلْ عَمَلًا صَالِحًا وَلَا يُشْرِكْ بِعِبَادَةِ رَبِّهِ أَحَدًا. Hüseyin, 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 Hüseyin.